Her vaxtınız xeyirli olsun değerli futbol sevərlər. Qoltiqada 14-cü turda günün ilk karşılaşmasında bir yerdəyik. Maraqlı oyununda, gözlənilən oyununda bir yerdəyik. Spartak Bakı komandası və Savic komandası qarşı-qarşıya gəlir. Hər iki komandaya uğurlar arzu edirik. Güclü olan qalib olsun. Maraqlı bir oyun izləyəcəyimizi ümid edirəm. Nəzər çatırım ki, Savic komandası 13 tur sonra məqlub olmaz bir seriyalı yadda qalıb. Bir bərabərlik və 12 qələbə. Spartak Bakı komandası 3-cü yerdə turnirin cədvəlində rəqibini təqib edir. Görək bu qarşılaşmanın qalib tərəfi kim olacaq? Eşən zərbəni dəfə etmişdi. Təkrar bir zərbə. Ramizdən izlədik amma çərçivə düşmək mümkün olmadı. Oyun sürətli başladı. Yüksək tempdə bir qarşılaşma izləyəcəyimizə. Müjdə verdi sanki. Pati, Şaya, Ramizdə qalır top. Ramiz, ötürmə Bilalə doğru. Sən oraya girmişdi. Salman topladı. Spartak Bakı komandasının qol silahı. Aşın Qurbanla. Aşı. Sol ayağına zərbə indirdi. Rüfət yerindədir. Ramiz ötürmə. Bilal oynadı. Bilal çox qüvvətli zərbələri var. Ümid edirəm ki, onlardan birini izləyə biləcək bugün. Ramiz. Ötürməsi Fatih. Bilal oynadı. Başlayasın var Bilal. Gözlətmədən zərbə indirdi, amma çərçivəyə düşmək mümkün olmadı. Eşən İnamlı da. Akşin Qurbanla. Götürməyə zərbə. Heydarın zərbəsini izlədik. Rüfət dəf etməyə bacarmışdı. Ramiz. Ara pasa. Əsən ötürməni oxudu. Keçit vermədi rəqibinə. Əsən topladı. Əsənin zərbəsi Ramiz. Heydar. Salma topladı. Salma uzun məsafədən Plasema çərçivəni tapa bilmir. Heydar topladı. Həsən oynadı. Ara pas işi. Taliyyət son müdaxilə. Ondan Yusufə çatmasına, üzürsün Maxşinə topun çatmasına imkan vermədi. Akşin Qurbanla. Zərbə qapıya. Bilaldan söndü zərbə indirdi. Topçuldan yantorları silkələdi. Çəsivə düşmək mümkün olmadı. Həsən topladı. Son dəxilə təliyyətən Fatih. Fatih itirmədi topu. Ötürməsi Bilal. Bilal işin. Keçit vermir. İnamlıdır qapça. Şaya. Heydar. Salma. Həsən ön istiqamətində. Həsən bir anla büyüdürə. Detaliyyətdən təzik var. Həsən çöndü. Zərbə və qol. İtirmədi topu. Sona qədər oynadı. Qolu tapmağı bacardı. Spartak Bakı komandası hesab açmağa nail oldu. Həsənin qolunda. Hesab 1-0'da artıq. Spartak Bakı komandası 1. Savic komandası 0. Zərbə maldan keçmədi. Şən İnamlıdı qapısını toxunma saxlamağa bacarıb ötən dəqiqələr ərzində. Dida rəqəbli. Şən. Mal topladı. Ramiz. Eşen. Eşen'i Brazilya efsanesi Galkiper Dida'ya benzedirler.
Şin Qurbanlı topladı. Hesabda bir daha hatırladım ki Spartak Bakı komandası minimal hesablı üstünlüğü var. Rəqib Savic komandası karşısında. Tamam, Savic komandasında tanıyırıq. Geri dönüşlerle məşhur bir komandada. Hətta minimumda da her an her şey değişə bilər. Həsən meydandakı təşkilun sahibi sərbəsi. Səkletirə yanı top meydan tərk edir. Toxunuş da var idi. Hakimin fikri bu yöndədir. Küsün sərbə olacaq. Standart vəziyyət yerinə yetirəcək. Spartak Bakı komandası Akşin Qurbanlı topun arxasındadır. Törmət digər cinaha. Hətta geri alındı bir qədər. Heydər mərkəzdə. Sərbə Rüfət yerindədir. Ramiz. Heydər. Bəli, 20 yanvarda Asfar stadionu. Toltiqa turnir idi. Fərdi şəkildə, komanda şəkildə qatılmaq istəyənlər mənə şəxsinə yazsınlar, yönləndirə bilərəm. Heydər. Salma. Zərbə. Heydərdən alınmadı. Çıx sən, çıx. Qabı qarşısına ötürmə, Akşin zərbəsi Fərid ötürməni oxudu zərbədə. Rəqibinin qarşısını kəsməyə bacarmışdı. Ramiz. Bilal topladı. Bilal atıb keçmək istəyir rəqibini. Salman keçid vermədi rəqibinə. Uzun şansa Salman ötürməsi. Akşin Qurbanlı zərbə indirəcəkmi? Komandadaşını gözlədi. Şayan. Amisara girdi. Şayan. Salman. Həsən! Keçilərə də tuş gəldi top. Ardarda cəhdlər, amma qolu tapa bilmədilər. Heydər! Heydər! Son bir daxilə qapçıdan. Künçün zərbə. Digər cinahdan Künsən zərbəni yerinə yetirəcək Spartak Bakı komandası. Akşin Qurbanlı topun arxasında qapı qarşısına bir ötürmə. Salmanı gördü. Salman da zərbə indirdi, amma uğurlu bir cəhd idi deyə bilmərəm. Amal topladı. Arapası isə edər. Top Ramizə meydanı tərk etdi. Akşin Qurbanlı qayda bozulmuşdu ona qarşı. Heydər. Heydərin zərbəsi canlı sədlaşdı, amma müdafiəçilər dəf etməyə bacarmışdılar. Nəzər çatdırım ki, Spartak Bakı komandası minimal hesablı üstünlüyü davam edir qarşılaşmada. Savic komandası qarşısında. Savic komandası 13 tor boyunca məqlubiyyətsiz seriyası ilə davam edir. Bir bərabərlikləri var və 12 qələbə. Və turnir cədvəlində ilk yerdə mövqələşiblər. Tale! Tale! Zərbə! Eşər! Qapısını toxulmaz saxlamağa bacardı. Hələ kötən dəqiqələrində çox yaxşı oyunu manşetləri qalqıb et. Qapısında top görməyib. Salma! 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 Əfv etmədi. Özü irələdi. İki rəqibinin arasından keçməyə bacardı. Topu da qapıdan keçirdi. Fərqi də iki yüksəldi. Hesab 2-0-da artıq. Spartak Bakı komandası 2. Savic komandası 0. Savic komandasının ilk məqlubiyyəti ola bilərmi bu? Hələ böyük bir vaxt dilimi var qarşıda.
Hər şey bitməyib. Amma Spartak Bakı komandası da 2-0 hesablı öndədir və hücumlarında heç əsirgəmirlər rəqibdən. Ramiz. Heydar təqib edir rəqibini. Ramiz. Götürmək rəqib alındı bir qədər. Şayan topladı. Şayan. Fatih ayaq qoydu Otali. Salma. Rəqibi təqib edir ona. Əsəl oynadı. Heydar topladı. Mərkəzə. Ziyahda Salman. İkinci qolu tapmışdı Salmanın sərbəsi Rüfət bu səfər. Keçid vermir. Akşen Qurbanlı Ramiyyətli topu o zərbə. Sudiya! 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 Elmi, Sudiya! Bu arada bir dəqiqəlik timeout. Timeoutu götürən tərəf Savic komandası olur. Timeout bitti. Oyun qaldığı yerdə. Davam edir. Tali. Bu arada Timeoutdan dəyişikliklə qayıdıb Savic komandası meydana. İki dəyişiklik birdənmi? Bəli. Fikrat və Riyadı görürəm meydanda. Bilal və Ramizin yerinə. Görəyə dəyişiklik. Nəsə qatacaqmı komandaya? Zərbə. Amaldan gəldi. Həsən ötürmə, Fikrət qarşıladı. Həsən. Fikrət Ramiyyətli. Bu arada Spartak Bakı komandasında dəyişikliyi var. Meymanı görürəm meydanda. Şayanın yerinə meydana daxil olub. Görə dəyişikliyi. Komandaya nəsə qatacaqmı? Top etkisi ama oraya da çatmadı top. Yerində bir müdaxilə gəlmişdi. İndi isə biz Zamalan zərbəsini izlədik ki, təsvir düşmək mümkün olmadı. Nəsə? Spartak Bakı komandası 2-0 hesabı ilə öndədir. Mərkəzdən sol tərəfdə. Qırmızı forma ilə çıxış edən komanda məhz Spartak Bakı komandası sağ tərəfdə isə Savic komandası. Bəli, Akşi topu komandasına qazandırır Salman. Tali. Fikrət. Əsasən var. Fikrət topladı. Ötürmə qapı qarşısına Heydar ayaq qoydu. İkinci zərbə. Standart vəziyyət yerinə yetirəcək Savic komandası. Zərbə Maldani Üşər. Yaxşı reaksiya verdi qapıça. Eşəndə qaldı top. Həsən topladı. Tələsmir Həsən, komandası 2-0 hesabı ilə öndədir. Fatih ayaq qoydu. Riyad. Salmara girmək istəyir. Riyad yetirməkdə topu. Meymandan təsik var. Meyman. Akşi. Fatih. Amma sağına çəkdi. Top meydana tərk etmişdi. Heydər topu tez hərəkətləndirdi. Akşin Qurbanlı.
Bir qədər ötürməsi qısa qaldı komandaya. Üçün şubası yaxşı idi. Mehman zərbə gələcəkmi? Rüfət mənimizədir son olaraq. Qablan zərbə. Sürətli bir oyun izləyirik. Müsətəbdə bir qarşılaşmanı şahidik. Çox deyamır deysəm heç. Yerini dolar. Fatih. Hərəkət, hərəkət. Başla zərbə. Riyadda. Ramir, sop rəqimdən sökdü aldı Ramiz. Şəhət. Topunuş etməyə bacardı. Köysən zərbə alacaq. Qolu axtarır komanda. Fikirət topladı. Qarşıdakının qurbanı var. Fikirət görəyə çöndü. Riyad. Qısa ötürmələr. Ramiz. Düşüncəsi yaxşıydı. Amal toxuna bilmədi. Deyət o səndə. Fikirət sola get. Fikirət sola. Fikirət sola. Zərbə. Talih, talih özün yox. Talih. Emanla. Bilal, Bilal, yaxın köç. Bəkləməyə bacarır Bilal, fərqi minimum indirir. Komandasının qol silahı. Hesab 2-1-də xatırladım ki. Spartak Başçı komandası 2-1 hesabı ilə öndədir. Savic komandası qarşında fərqi minimum indirir artıq. Salman. Salman zərbəsi Riyad ayaq qoydu. Salman. Ramiz topladı. Gör qapçaya qədər gəlib çatır top. Didan ötürməsində isə. Eydə. Hilal var qarşısında. Təqib edir rəqibini. Ötürmə. Salman. Salman topladı. Salman rəqibin çox sevinməsinə imkan vermədi. Fərqi yenidən 2-yə yüksətdi. Dubl etdi Salman. Hesab 3-1-də artıq. Spartak Bakı komandası 3. Savic komandası 1. Salmana gəlmişdi qol. Dubl etdi Salman. Akşin qurbanlar əgirdi. Akşin. Ötürmə. Mehman zərbəsi rüfət yerindədir. Şərikətdə mənimsəməyə bacardı topu. Hakim etirazlar var idi. Top əli tapmışdı deyəmə hakim. Onlar nəyini fikirdədir. Tali. Önü bağlı idi. Gərəyə qayıtmaq məcbur edəsən də qaldı. Riyad topladı. Bilal. Ramiz. Ramiz. Ramiz özü zərbə indirdi. Orada sizin pasları olmasın. Heydər. Müdafiədən çıxarmağa bacardılar topu. Mehman. Akşin qurbanının ön istiqamətində. Akşin. Bir topa baxdı. Bir qapıya baxdı. Topu da qapıdan keçirməyə bacardı. Fərqi 3-ə yüksəltdi. Meymanın məhsuldar ötürməsi Akşin qurbanlı. Qolu taban tərəfdir.
Hüseyin Qurbanlı. Ötürmə qapı qarşısına Hüseyin Qurbanlı mehman. Əsist Avramada. Qapı çevirdi. Hüseyin özü fərqləndi. Bər bir qədər də artdı. Hakim son qola da ilk hissəni bitirdi. Bir neçə dəqiqəli fasilə olacaq və sonra oyun qaldığı yerdən davam edəcək. İkincisə başlayır artıq. Oyun qaldığı yerdən davam edir. Nəzər çatdırım ki, hesab 5-1-dir. Spartak Bakı komandası 5-1 hesab ilə öndədir. Savic komandası qarşısında Bilal topladı. Bilal və qol. Dubledir Bilal. İkincisə başlar başlamaz. Savic komandası qolu tapır. Fərq bir qədər azalır. Bu qol Savic komandasını bir qədər əvəzləndirə bilər. Hissənin xüsusən də sonlarında Spartak Bakı komandası üstünlüyünü artırmışdı və ard-arda qolları tapdı. Bu arada iki sənə fərqli olaraq dəyişikliyi görəm Spartak Bakı komandasını Azər meydanda da. O da komandasının inamlı oyunçularından biridir. Bilal düzəltdi zərbə indirdi, amma bu səfər alınmadı. Bir daha xatırladım, hesab 5-2-dir. Spartak Bakı komandası 5-2 hesabı ilə öndədir. Savic komandası qarşısında. Qotliqada 14-cü turda. İlk qarşılaşmada. Tali. Valla düşündü. Bilal. Bilal direyə tuş gəlir zərbə. Çox da zərbə indirdi. Akşin Qurballı. Heydər yenidən Akşi. Şimdi kimi bir ötürmalı olmadı. Bilal. Həsən təqib edir rəqibinin zərbəsi. Şən. Akşin Qurballı. Heydər, Azər, Salman, Azər. Bu fət çıxışda düzgün oynadı. Heydər, Azər topladı. Salman. Önü bağlıydı, geriyə qayıtdı Heydər. Akşin topu bıraxdı qapısını çaşdırmaq üçün, amma... Akşin Qurballı 3 nəfərin arasında özünü çıxmazda saldı. Müdafiəçilər uzaqlaşdırdı topu. Heydər. Azər yenidən Heydər. Akşin Taliyə qapısını sığortaladı. Salma Rahmetli Yüksəkli qazandırdı topa Taliyədə. Qalır top. Bilal Amalı büdürədi. Yeşkənsə topu sağlaşdırır. Riyad topladı Azər. Təqib edir rəqibini. Riyad. Bilal. Bilal. Qapı tirinə tuş gəldi bu səfər zərbəsi. Üçün Hırmalı ötürməsini verməyə bacardı. Azərin zərbəsi uğurlu deyil. Daha dəqiq, daha uğurlu zərbələr gözləyirik Azərdə. Fatih. Azər təqib edir rəqibini. Fatih. Çevirməyə bacardı topu. Amal, yaxın güc. Toxundu amma dəf edə bilmədi. Fərq 2 indi. Hesab artıq 5-3-ü. Savic komandası 3, Spartak Bakı komandası 5. Fatih Riyad. Riyad da Taliyə ilə oynadı. Taliyə.
Fatih. Herkese çevirdi Riyad. Bilal topladı. Bilal. Gözü etmədən zərbə indirmək. İseyi. Həsən cüssəsi ilə zərbəni qarşısını kəsmişdi. Ötürmə. Fatih. Heydərin gerisini də gözləyirdi. Top alacaqsa məncə çox təhlükəli bir başına bir zərbə gələ bilərdi. Heydər oxudu sanki bu ötürməni. Riyad. Riyad söndü zərbə indirdi. Şahin təkrar zərbə Fatihdən. Uğursuz alınır. Qapıdan zərbə. Həsən topladı. Alca. Azərinə düşünür. Rəqib ötürmüş oldu. Riyad topladı. Riyad ötürmə. Bilal. Bilal. Fərqi minimumu indirdi. Getir, getir Bilal. İkincisə də ardarda gəlir qollar. Spartak Bakı komandası ilk hissədə Fasiləyə 5-1 hesablı üstünlüyü ilə yollanmışdı. Artıq hesab 5-4-dür. 3 qol gəlib. Savic komandasından və 5-4-dür. Fərq minimumda da artıq. Bilal. Şəhər Akşin Qurbanlı. Akşin Qurbanlı. Amal topladı, Amal. Bilal yenidən Amal. Zərbə qapı qarşısına daha doğrusu bir ötürmə gəldi. Amal. Zərbə və qol. Bilal poker edir hesaba bərabərlik gətirdi. Yaxşı paslaşdılar. Qolu tapmağı bacardılar. Bilal poker etdi. Hesabda artıq 5-5-dir. 5-1-dən 5-5-ə çevirdilər hesaba. Spartak Bakı komandası 5. Savic komandası 5. Tali. Tali. Uzaq məsafədən. Okreyna meydan tərk edir. Top ayağına düşdüsə Bilalın. Demək təhlükə qaçılmaz da. Dəqiq zərbələri hər zaman fərqlənib. Oyun başlaşamaz. Mən onu komandasının qol silahı deyə də boş yeri adlandırmadım. Get, onu buraxma. Buraxma. Şeyin Qurbanlı. Heydər. Şayana doğru. Şayan. Keçir uzaqlaşdırma bacarda. Oyuncu buraxma. Tək toxunuşlu ötürmələr. Reydər. Şayan. Cinadə Eşiliyə salmar. Ramiddə. Gələtəm Həsən. Heydər topladı. Heydər. Amal. İki rəqimlə arasında çıxmağı bacardı. Amal. Sonra gedər oynadı. İtirmədi. Qolu da tapdı. Çox gözəl bir qol. Hesab 6-5-də artıq. 5-1-dən hesabı 6-5-ə çevirməyə bacardılar. Mən bilinsən sonlarında boş yerə qeyd etmədim ki, bu komanda geri dönüşü sevir. Hesab artıq 6-5-dir. Geri dönüş gəlib artıq Savic komandasından 5-1-dən. 6-5. Spartak Bakı komandası 5-1-də xatırladım. Savic komandası 6-a. Çox maraqlı, başa-baş, mübarizə dolu, gərgin bir qarşılaşmana şahidik. Qarşılaşmada nə az, nə çox 11 qol var. Yaxşı, Fatih, əlasən!
Heydər topladı. Qayda pozulmuşsa, sən yerdə qaldı. Fikirət qaydanı pozulmuşsa, çabut şəkildə. Həsən, Bilal, ayaq qoydu, Fikrət topladı, qarşısına İdər var, Fikrət, ətirməyə Ramiz, Ramiz şən dəf edir. Bilal, Tali, tabayana tam oturmadı, uğursuz bir zərbə alındı, Eşən qapdan zərbə ilə top hərəkətli qazandıracaq, Heydər topladı. Heydər, Fikrət araya girdi, topu komandasına qazandırdı, Fikrət aldadı zərəkətlər, Şayan ayaq qoydu. Akşin Qurbanlı özünü çatdırdı topa. Salman, arapası yaxşı oldu, Akşin Qurbanlı, ötürmə, Həsən, zərbə gələcək mi? Salman, Akşin Qurbanlı, Akşin Qurbanlı, gol gəlir. Taliyyə tuşu əlif qapıdan keçsi, hesabada bərabərlik gəldi. Hesab 6-6-da artıq, Spartak Bakı komandası 6-a, Savic komandası 6-a. Bir daha xatırladım ki, Qotiqada 13 dörd sonra Savic komandası 2 yerdə mövqələşib. Məqlubiyyəsiz seriyaları var, 12 qələbə və 1 bərabərdə 2 Spartak Bakı komandası isə 3-cü yerdə mövqələşib. 2-ci yerlə fərqləri 3 xaldan ibarətdir. Bir qarşılaşmaya baxar. Bu qələbə onlara çox şey qazandıra bilər. Təkrar zərbə və qol! Qapı qarşını ötürmədə Həsənin ilk zərbəsində İlfət dəf etdi. Amma təkrar zərbədə sənə əff etmir. Yenidən öndədir Spartak Bakı komandası. Akşin Qurbanlı. Ötürmə. Salman. Həsən. Keçi bir-bir rəqiblərini Həsən. Sağına qədər çəkdi topu zərbəsi. Çoxdan antaqları çirkələdi. Bilal, Fikrət, Bilal, Bilalın zərbəsi işin. Bilalda qalır top yenidən. Salman təqib edir rəqibinə. Geri ötürmə məcburiyyətində qaldı, önü bağlı idi. Talih topladı, Akşin Qurbanlı da təzik var. Fikrət, Fikrət qarşısını boşaltdı, Fikrət. Eşəndə qalır top, gecikdirdi sanki. Akşin, keçə bilmədi rəqibinə, Talih keçid vermədi. Fikrət. Zərbə, Fikrətdən Eşən, şu bağladı cinana, Eksizum şansı, Akşin Qurbanlı. Qəşəyə, qayır, sola meylə, Talih, çat ona. Salman topladı, ötürməsi keçmədə Eksizum şansı ola bilər. Fikrət, qapçının ön istiqamətdə olduğunu gördü, birbaşa topu qapıya göndərmə istəyətəm alınmadı. Bir daha xatırladım ki, Spartak Bakı komandası 7-6 hesabı ilə öndədir. Savic komandası qarşısında. Həqiqətən çox maraqlı bir oyun izləyik. Spartak Bakı komandası 5-1 hesabı ilə öndədir. İki hissədə Savic komandası qarşısında. İkinci hissədə ard-arda qollar gəldi. Savic komandasından geri dönüş gəldi. 6-5 hesabı ilə önə keçdilər. İndi isə hesab 7-6 və yenidən Spartak Bakı komandası öndədir. Hər iki komanda çox yaxşı oyunu marş etdirir.
Ötən dəqiqələr ərzində başa-baş maraqlı bir oyuna şahidik. Salma. Efer Makşen Qurbala. Şaya top etkisi. Çizim şansı. Bilal. Bilal sahana qədər çəkdi. Bilal. Paralel bir zərb alındı qapı qarşısına. Qapıdan zərb olacaq. Bilal çox yaxınlaşmışdı qola. Makşen Qurbala. Ramiz'in sərbəsi eşən dəf etməyə bacarır. Küsə sərbə yerinə yetirəcək Savic komandası. Qapı qarşısına ötürməyə Fatih. Fatih və qol. Hesab yenidən bərabərdir. Fatih'in qarşısında qaldı top. Yaxın küncə göndərməyə bacardı topu. Hesab artıq 7-7-dir. Yeni gələnlər xoş gəlmişələr. Ekranı bəyənək. Bu Gold Liqada Top Əvəzkar 2-ci liqada və 14-cü turda. Həsən! Üydərin sərbəsi müdafiəçilərə tuş gəldi. Daha sonra dirəyə tuş gəlmişdi. Çox maraqlı bir sərbə gəldi. Bilal! Penta direk. Qarşıdan başı Süsey. Çox uğurludu. Heydər. Üçüncü zərbə olacaq. Akşin Qurbala. Həsən. Həsən zərbə indirə biləcəkmi? Savic komandası 8-7 hesabı ilə öndədir. Spartak Bakı komandası qarşısında Heydər topladı. Akşin Qurbanla. Akşin ötürməsi. Həsən. Meymanın zərbəsi. Qabından zərbə olacaq. Rüfət tələsmir. Gecikdirməli yöndə hərəkət. Artıq yavaş-yavaş da qarşılaşmanın sonlarına yaxınlaşmışıq. Hesabda Savic komandasının 8-7 hesabı var. Üstünlüyü var rəqib qarşısında, Spartak Bakı komandası qarşısında. Amal, Amal! Şən ayağı ilə dəf edir. 1. Spartak Bakı komandasından qolu gəlir. 1. Savic komandasından qolu gəlir. Akşin Qurbala! Akşin! Fətləf etdi. Qapıdan zərbə olacaq. Son dəqiqələrdə Spartak Bakı komandası hücumlarının kəsərlərini bir qədər artıracaq. Savic komandası isə bir qolla tapıb rəqibin qalan ümidlərini qırmağa çalışacaqlar. Bu arada biz Ramizin zərbəsini izlədik. Plas ilə topu qapıya göndərmək istədi, amma Yeşən təhvi etməyə bacardı. Qapı qarşısına. Sonra Ramizə meydana tərk etmişdi. Akşin Qurbanlı komanda yolaşılarına baxır. Ötürmə bir qədər surətli alındı. Amma Ramiddi. Bilalın ön istiqamətində bir ötürmə alındı. Bilal! Sizin ayaqlar arasında top qapıya daxil olur məncə. Onun sonlarına yaxınlaşmışkən son nöqtəni qoyur. Hesab artıq 9-7-dir. Nə az, nə çox. 16 qol var meydanda. Su var, Ebrat orada. Həsən, Zahra Sədar şubadı top. Amaldan təsik var. Həsən,
Da kimi itirazlara görə almalı sarı vərəqə ilə cəzalandırdı. 1-2-3-4 Fikret Bundan pressing var Riyad araya girdi Riyad Şəndəf etdi Mas hazırda deyil, bura 20 yanvarası vardı, burada oynamaq istəsəz. Salman, fətli oyunca, irələdi Salman, aldat zərəkətlər, Salman, Rüfət dəf etdi, itirmədi topu, top sanki ayağına yapışmışdı. Amma Rüfət dəf etdi, yerdə qaldı qapçı, müdür ki, ağır bir zədəsi. Olmaz, səhv etməyəmsə, uzayəsində tuş gəlmişdi zərbə. Həkim saatına da nəzər yetirir artıq. Artıq ön əsas vaxtı bitib. Əlavə olaraq bir dəqiqə oynanılacaq. Fikrət Cəndi zərbə indirdi, amma alınmadı. Son saniyələr, son epizodlar qarşılaşmada. Savic komandası 5-1-dən hesabı çevirdi. Spartak Bakı komandası 5-1 hesabı ilə öndə idi. Savic komandasının ikincisində gələn arda-arda qollar və saniyələr sonra qarşılaşma bitəcək. Son epizodlar Ramal keçid vermədi. Savic komandası 9-7 hesabı ilə öndədir hal-hazırda. Spartak Bakı komandası qarşısında. Şin Qurbanlı zərbəsi keçmədi. Gözlər hakimdə. Yaxşı, keçə bilmədi rəqibini, Fikrət, son nöqtəni qoya bilər, Fikrət, zərbə, Amaldan eləməz bu qolla da son nöqtə qoyulur. Savic komandası 10-7 hesab ilə Spartak Bakı komandasına qalib gəlir, maraqlı bir oyun izlədik. Barcelona bir qarşılaşmanın şahidi olduq. Gərgin keçən bu qarşılaşmada qalib Savic komandası da məqlubiyyəsiz seriyalarını davam etdirirlər. Bu təqiqələrdə sizlərlə mən oldum Mikhail İsmoğlu. Növbəti oyunlarda görüşmək dileğiyle. Sağ olun, salamat qalın.